Başa çatmaqda olan 2021-ci il bir sıra əsas ərzaq məhsullarının bahalaşması ilə yadda qaldı. BMT-nin ərzaq və kənd təsərrüfatı təşkilatı FAO-nun bu barədə yaydığı son məlumatda bildirilir ki, 2021-ci ilin noyabr ayında bütünlükdə ərzaq məhsullarının qiymətləri 2020-ci ilin noyabr ilə müqayisədə 34,4% artıb. Əhalinin ən çox işlətdiyi ərzaq məhsullarının qiymətləri isə 2020-ci ilin noyabrı ilə müqayisədə 27,3% artıb. Bu ərzaqların qiymətləri oktyabr ayı ilə də müqayisədə 1,2% çox olub. Ərzaq növləri çərçivəsində ən yüksək bahalışma göstəricisi şəkərin payına düşüb. Bütün dünyanın işlətdiyi bu gündəlik tələbat ərzaq məhsulu 2020-ci ilin noyabr ayı ilə müqayisədə 40% bahalaşıb. Bu artım etanolun qiymətinin də bahalaşması ilə müşahidə edilib. Noyabr ayında taxıl qiymətlərinin də əhəmiyyətli bahalaşması qeydə alınıb. Taxıl qiymətləri 2020-ci ilin noyabry ilə müqayisədə 23,2% bahalaşıb. Bu məsələdə əsas rol buğdanın payına düşüb, çünki qarğıdalının qiyməti cüzi qalxıb, düyü isə bahalaşmayıb. Buna görə buğda 2011-ci ilin may ayından bu yana ən yüksək qiymətə qalxıb. 2021-ci ilin noyabr ayında dünya bazarında buğdanın 1 tonu 330 dollar olub. Dekabr ayında bu qiymət 338 dollara qalxıb və illik ifadədə 33 faizdən çox bahalaşma qeydə alınıb. Halbu ki, 2019-cu ilin sonlarında qiymət hər ton üçün 180 dollar ətrafında dəyişirdi. Yəni buğdanın qiyməti 80 faizə qədər qalxıb Paylaşma Avstraliyada baş verən quraqlıq və qeyri-müəyyənlik, həmçinin Rusiyanın tətbiq etdiyi yeni buğda siyasəti ilə bağlıdır. Rusiyada və taxıl ixracatçısı qonşuları Ukrayna və Qazaxıstan ərazisində baş verən quraqlıq Moskvanı da daxili bazarı qorumağa məcbur edib. Rusiya buğdanın hər tonu üçün 70 dollara yaxın ixrac rüsumu tələb edir, həmçinin ixrac üçün kvotalar tətbiq edir. 2021-ci ilin iyul ayından 2022-ci ilin iyun ayına kimi uzanan abulki buğda mövsümündə Rusiyadan buğda ixracı 50 milyon tona yaxın azalıb. Bu da təbii ki, dünya bazarında konnekturaya ciddi təsir göstərib, çünki bu dünya üzrə buğda istehsalının təxminən 8 faizini təşkil edir. Hər il dünyada 700 milyon tona yaxın buğda istehsal edilir. Dünya üzrə buğda balansı bəzən 200 milyon tonun ətrafına düşür. Məsələn, 2021-ci ilin avqust ayında dünya üzrə buğda balansı 200 milyon tondan aşağı düşmüşdü. Rusiyadan ixracın azalacağı ilə bağlı səslənən açıqlamalar elə həmin aylara təsadüf etdi və bu dünya ölkələrini 2022-ci ilin iyun ayına qədər sürəcək mövsüm üçün buğda tədarük etməyə vadar etdi və nəticədə qiymətlər qalxdı qiymətlərə ənənəvi düyü istehlakçısı olan çinin daha keyfiyyətli qida sayılan mineral bazası daha zəngin olan buğdaya keçməsi də təsir edir. Ancaq bu son deyil. Ekspertlər yay aylarında qiymətlərin daha da bahalanacağını güman edirlər. Çünki toplanmış ehtiyatlar yazda bitəcək, almağa isə məhsul olmayacaq. Yəni tələb təklif balansı yenidən pozulacaq və yaranan qıtlıq nəticəsində qiymətlər yenə də qalxacaq.